Qarabağda evləri tərk edib gedən ermənilər partlayışlar törətmək üçün tələlər hazırlayıblar. Yeniyavaz.com xəbər verir ki, sosial şəbəkələrdə bunu sübut edən kadrlar yayılıb. Görüntülərdə hərbiçilərimizin qapalı bir məkanda qumbaradan hazırlanmış tələni ifşa etməsi əks olunub. Tələ içəri daxil olarkən partlayış baş verməsi üçün quraşdırılıb. Lakin təcrübəli hərbiçilərimiz vaxtında bu tələnin qarşısını alıb və partlayıcını zərərsizləşdirib. Çəkinəm. Şərəfsizlər bizim qardaşlarımız. Şərəfsizdən bizim. Qapını açanda partlamaq üçün sürpriz qoyublarmış. Ki qapını açan kimi uşunu dağıtılsın, qranat açılıb partlatmalı idi burada yazıq bizim qardaşlarımız. Zərərsizləşdirib. Misalla zərərsizləşdirib. Oldu əla. Əla bir sual. Super. Ehtiyatla qoyaq ki bunu bura. Çəkinəm. Şərəfsizlər bizim qardaşlarımız. Şərəfsizdən bizim. Qapını açanda partlamaq üçün sürpriz qoyublarmış. Ki qapını açan kimi uşunu dağıtılsın, qranat açılıb partlatmalı idi burada yazıq bizim qardaşlarımız. Zərərsizləşdirib. Misalla zərərsizləşdirib. Oldu əla. Əla bir sual. Super. Ehtiyatla qoyaq ki bunu bura.